Bu il iyul ayında müsabaka bu il üçün ikinci regional seminerimizi keçirdik. Böyle bir qərara gəldik ki, bu günləri qanatmalardan danışın. Ben de her birinizi sağlayıram, hoş gelmişsiniz deyirəm. Daşları, daşları, əziz həkimlər, sizin hər birinizə sağlamda salamlayıram. Bugün artıq növbəti minimal invazif cərralar cəmiyyətinin növbəti konferansı bu sağlamda keçirir. Mən bilən aslında eğer fistula yolunda hiçbir infeksiya yoksa, tam formalaşırsa, növbəti etapda yəni mərhələli şəkildə olmalıdır. 7-32% arası pasientlər titrərlə artıq onlara icazə verilmir. Əziyyətdən çıxardınız. Mən